Teoman Bey, az önce de artık bazı detalları dikkate çatırdım. Xüsusi təyinatlı qüvvələrimizle bağlı keçirilen təlimlerin nümayiş etdirilməsi ve orduda aparılan islahatlar aslında Ermənistan cəmiyyətində, Ermənistan mediasında tamamıyla farklı formada şərh edilir. Yeri gelmişken Azerbaycan Prezidenti de dedi ki, eğer bize karşı ciddi bir təhlükə olsa, o zaman biz adekvat reaksiya verəcəyik. Bundan da çıxış edərək belə hesab edirlər ki, Azerbaycanın ciddi bir adımı baş verə bilər. Siz bu prosesleri necə dəyərləndirirsiniz? Əvvəlcə oradan başlayaq ki, Azerbaycan ordusunun güclü və qüdrətli daha belə deyək də, daha güclü və qüdrətli hala gətirilməsinin əsas hədəflərindən birisi dünyada, Avrasiyada getdikcə artan geosiyasi risklərdir, mübarizələrdir. Təhlükəsizlik məsələlərində qeyri-müəyyənliklərin artmasıdır, nizamsızlıq çağıdır və Azərbaycanın əlbəttə böyük milli hədəflərinin olmasıdır. Yəni yerləşdiyi region etibarilə də böyük geosiyasi qüvvələrin maraq dairəsində olan bir regionda kilit bir ölkəyik və təbii ki bizim güclü, qüdrətli bir orduya sahib olmamız, Türk ordu modelinə keçməmiz milli təhlükəsizliyimiz baxımından da olduqca vacibdir. Bilirsiniz, mən bir məqamı xüsusilə bu Ermənistanın yeni Hayqara və ya yeni propaganda istiqamətlərinə diqqət çəkmək üçün bir məsələni xüsusilə qeyd eləmək istəyirdim. Bu, Amerikalı tarixçi Jackson McCarthy'nin Ölüm və Sürgün deyilən məşhur bir əsəri var ki, obyektiv bir nəzərlərlə əslində həm Anadolu, həm Azərbaycan coğrafyasında, Cənubi Qafqaz coğrafyasında erməni terror qruplarının, erməni təşkilatlarının, cəmiyyətlərinin necə əslində böyük güclərin, imperialist qüvvələrin əlində alətə çevrildiyini, əslində mahiyyət etibarilə biz ermənilərlə deyil, onların arxasındakı bizə qarşı, Azərbaycana qarşı, Türk dünyasının, Türk millətinin yüksəlişinə qarşı olan qüvvələrlə hesablaşma içərisində olduğumuz, onlarla mübarizə apardığımız, ermənilərin bu mənada bir alət rolunu oynadığında bu tarixi kontekst etibarilə də anlamaq mümkündür. Yəni bunu qərb dairələrində, qərb ölkələrinin universitetlərində yazılan əsərlərdən yola çıxaraq xüsusilə diqqət çəkmək istərdim. Yəni bizim bugünkü güclü və qüdrətli orduya sahib olmamız heç bir halda bizə Ermənistan bizim milli mübarizə hədəfimiz ola bilməz. Çünki Azərbaycan qüdrətli bir dövlətdir. Tarixin dərinliyindən gələn böyük mədəniyyətə, böyük dövlətlər və müəssisələr tarixinə sahib olan bir dövlətdir. Və ermənilər bizim torpaqlarımıza bir proje dövlət olaraq gətirilib, yerləşdirilib, dövlət qurulubdur. Və bizim bugünkü hədəfimiz də biz deyirik ki, bu məcrası dəyişdirilmiş həmin o imperialist qüvvələrin çaylar öz məcrasına axmalıdır. Bizim torpaqlarımız, tarixi yurtlarımız azadlığına, əsarətdən xilas olmasına daxil olur və biz burada bir regionda, Cənubi Qafqazda həm də bu mərhələdə təhlükəsizlik mühitinin qalıcı hala gəlməsi üçün deyirik ki, sülh sazişi mütləq olsun. Ermənistan nəhayət anlasın ki, düşmənçilik ondan sonra şovinizm siyasəti ilə, revanşizm siyasəti ilə bir yerə vara bilməz. Hindistanla, Fransadan, diğer ölkələrdən aldığı silahlarla bir yerə vara bilməz. Məsələn, biz bilirik ki, Fransız lejyonerlər, Fransa artıq Ermənistanda erməni lejyonerləri o tarixi, tarixən mən niyə Jackson McCarthy'nin Ölüm və Sürgününə diqqət çəkdim. Orada da erməni lejyonerlərindən, yəni Fransanın himayəsindən xüsusilə açıq şəkildə danışılır, qeyd olunur, təsbit edilir. Yəni, bunların heç bir köməyi olmayacaq Ermənistan. Ermənistan nə demografik, nə iqtisadi, nə siyasi, nə stratejik olaraq Azərbaycanla yarışa biləcək bir ölkə deyil və anlamalıdır ki, nəhayətində səmimi bir sülh müstəvisinə gəlinməlidir və bütün bu yalan propagandanı bir tərəfə ataraq gerçək, konstruktiv bir danışıqlar müstəvisində deməli sülh sazişi imzalanmalıdır. Ancaq burada çətinlik nədir? Bayaq da qeyd elədiyimiz kimi Ermənistanın xarici faktorlardan asılı olması ilə Paşinyan özü də son açıqlamasında nə dedi? Bəzi daxili və xarici qüvvələr bizim Azərbaycanla sülh sazişi imzalamamızı istəmirlər. Niyə? Çünki Ermənistan bəli, yəni bu şəkildə bir durum.